belə pis vəziyyətdir. Ayağım şişəndən sonra itiblər. Bir də Ay yaşa. Bax mən də onu demək istəyirəm. Demək bu damarlarınızda tromb baş veribdir. Hal-hazırda da trombun təzə əmələ gəlibdir. Həmin əmələ gələn tromba görə burada sanki damar ölçüləri yığılıb. Əslində damar yoxa çıxmayıbdır. Problem olduğu kimi də qalıbdır. Sadəcə tromb olanda onun divarı belə darlaşır, kiçilir. Bizi şərti olaraq aldadır ki, sanki yaxşılaşır. Sizin şansınız harda gətirir? Burada olan damarlar ancaq dəri səviyyəsindədir. İç tərəfdə ana damar səviyyəsində problem yoxdur. O cümlədən də sağ ayaqda. Məhz bu olduğuna görə bu sizə sağlamlıq baxımından ciddi bir problem yaratmır. Sadəcə sanki estetik bir qüsur kimi yaradır. Əgər bu iç damarla əlaqəli olsaydı, magistral damarla əlaqəli olsaydı, bu sizə sağlamlıq baxımından problem yaradır. Ona görə də bugünkü gün bu damarda yeni əmələ gəlmiş tromb olsa belə, hər hansı qeyri-adi dava, dərman filan lazım deyil. Müvəqqəti olaraq bir 10 gün, 2 həftə qorsanız kifayət edəcəkdir. Əməliyyata da ehtiyac yoxdur. necə? Qoruyum necə? Damar zürabı lazım gələcəkdir. Bir də bir dövr ağrı çox olarsa ağrı kəsici istifadə edilir. Başqa heç şey. Mən gəzirəm doktor, gəzməyin. Sizə fayda verər. Tromb belə olsa sizə fayda verər. Çünki problemin kökü fərqlidir.